Ümumiyyətlə, bu gün dini gözəl təqdim eləməyə ehtiyac var. Din gözəldir, gözəl təqdim olunmur. Başqaları çirkin şeyi gözəl təqdim edir. Bizim əlimizdə gözəllik var, biz onu çirkinləşdirib cəmaata çatdırırıq. Bəs niyə biz inkişaf edə bilmirik? Lazımı səviyyədə inkişaf edə bilmirik. Şübhəsiz ki, nəsə maneələr var. O maneələri tanımalıyıq. Maneələr var ki, imkan vermir biz əməllərimizdən əldə etdiyimiz savablar bizi çox qabağa aparsın. Yəqin ki, maneələr var. Və biz də bu cümələri həsr etmişik bu maneələrə. Elə düşünürəm ki, vacib mövzudur. Bizə nə mane olur inkişaf eləməyə? Nə mane olur Allaha layiqli şəkildə yaxınlaşmağa? Mən alimlərdən də eşitmişəm, hədislərdə də görmüşəm. Allah bəzən rəsmən özü mane olur insanların mənəvi inkişafına, bəzilərinin. Çünki görür, tutumu yoxdur bu adamın. Bu, çox qabağa getsə, sonra həlak olacaq, xarab olacaq. Biz əslində bunu birinci düşünməli ki, biz belə olmalı deyilik. Bizim belə olmağımız düz hal deyil. İndi ki, biz bu vəziyyətdəyik, bu vəziyyətdə olmalı deyilik. Bu həddə qalmağımız normal deyil. Biz normal həyatımızı öz axarı ilə yaşamamalıyıq ki, elə belə də olmalıdır. Əvvəla bilməliyik ki, biz belə olmalı deyilik. Bundan qat-qat yüksəyə ucala bilərik, ucalmalıyıq, bunu anlamalıyıq. Keçən dəfə mən dedim, bizim cəmiyyətimizin problemləri dinsizlər deyil. Cəmiyyətin problemini dinsiz insanlar təşkil eləmir, günahkarlar deyil. Biz dindarlar hey fəsaddan, günahdan giləylənirik, bəzi adamların hansısa məsələn əxlaqa zid hərəkətlərindən hey bunu adət eləmişik ki, giləy güzar edək, danışaq, giləylənək. Amma mən düşünürəm ki, bu əsas səbəb deyil cəmiyyətin fəsada yuvarlanmasına. Cəmiyyətin əsas problemi dinsizlər və dindən uzaq adamlar, günahkarlar deyil. Mən düşünürəm ki, bu vəziyyətin ki, hərdən ondan narazı oluruq, istənilən cəmiyyətdə mənəvi aşınma halları olur, bunun əsas günahkarı biz özümüzük, bizlərik. Bir şeyi yadda saxlayaq ki, biz qabağa getsək, onlar gələr. Bu qaydadır. Biz inkişaf etsək, biz qabağa getsək, onlar bizə qoşularlar. Biz qabağa getmirik, bir nöqtədə dayanmışıq, o da gəlib bizə qoşulmur. Biz də onu qınayırıq, özümüzü qınamaq əvəzinə. Onu qınayırıq. Mən haqq verirəm, o adamların bizə baxıb dinə gəlməməyinə haqq verirəm. Haqqı var o insanların. Haqqı var. Deyir, din səndə olandırsa, mən o dini istəmirəm. Sadə, açıq, aşkar. Bunu artıq deyir, insanlar dilə gəlib deyir, yazır. Gördüyünə baxır. Mən çox tənqid tərəfdarı deyiləm, amma cümələrdə hərdən özünü tənqid lazımdır. Amma inkişaf üçün tənqid eləyək özümüzü. Deyir, din səndə olandırsa, mən baxıram, mən istəmirəm. İstəmirəm. Bu din ona görə gəlməyib ki, ancaq bizim günahlarımızı bağışlasın. Bəli, din sayəsində insan bağışlanır. Hər saat, hər gün, hər gecə bizə Allah fürsət verir, gedək onun qapısına bağışlanaq, günahlardan təmizlənək. Hər saat bir fürsətdir. O qədər də çətin məsələ deyil, o rəhəmli Allahla bağışlanmaq. Allahın rəhmətini biz bilsək, çox da çətin məsələ deyil. Əl-əl-əs-salam Kumeyl duasında deyir, ya səri ar-rıza, ey tez razı olan, tez barışan. Nəhayət məqsəd, dinin gəlişinin nəhayət məqsədi bu deyil ki, biz günahlarımızı bağışlatdıraq din sayəsində. Biz hey günah eləyirik, hey bağışlanırıq, hey günah eləyirik, hey bağışlanırıq. Din gəlib bizi çox yuxarı qaldırsın, yüksəklərə qaldırsın, ən uca zirvələrə pərvaz eləyək. Biz yerimizdən qalxa bilmiriksə, bu bizim problemimizdir. Mən bu misal demişəm ki, təyyarənin kölgəsində günəşdən qorunan adamlara bənzəyirik. Bizim dindən istifadəmiz bu qədər. Ağıllı adam təyyarədən verdiyi gedim təyyarə alım, nə üçün kölgəsində oturum, dincəlim, günəşdən qoruyum özümü.
Bu təyyarə səni haralara qaldıra bilərdi? Sən bundan belə istifadə elədin? Bizim dindən istifadəmiz buna bənzəyir. Bu böyüklükdə sərmayədən istifadəmiz buna bənzəyir. Din bizi bağışlatdırmaq üçün gəlib, amma o ilkin mərhələdir. Amma biz hey günah eləyib, tövbə edib bağışlanmağı özümüzə bir iş bilirik. Və belə də yaşayırıq. Və bunu da normal hesab edirik. Adi bir şey hesab edirik. Niyə biz inkişaf eləmirik? Çünki bizim qarşımızda ciddi maniyələr var. O maniyələri tanımalıyıq, o maniyələr haqqında danışırıq. O maniyələrdən biri və deyərdim, ən önəmlisi məyusluqdur, məyusluq. Biz elə bilirik ki, alınmaz. Şuur altıda kimsə bizim qulağımıza hey elə bil pıçıldır ki, səndən heç nə çıxmaz, səndən alınmaz. Biz elə bilirik, bacarmırıq, bacara bilmərik, biz məyusuq, hər şeydən məyusuq. Öz gücümüzdən məyusuq, Allahın qudrətindən, Allahın rəhmətindən məyusuq. Məyusuq biz. Biz nəsə elə bilirik ki, bizim üçün yolu bağlayıb kimsə. Elə bilirik ki, Allaha yaxın olmaq xüsusi adamların işidir. Mənim din Allah dinini göndərib 5-10 dənə tanıdığımız ariflər üçün. Ki, onlar o yolu getsinlər, biz də deyək, o xüsusi adamlardır. Hansı xüsusi insanlar? Hansı imtiyazla sənlə məndən fərqləni bilər? Allah onları başqa cür yaradıb, bizi başqa cür, yoxsa biz eyni insanıq, eyni insanıqsa bəs dərdimiz nədir? Problemimiz nədir? Buna qəlbən inanaq ki, o mənim kimi bir atadan, bir anadan doğulmuş bir adamdır. Mən də onun kimiyəm. O hansısa bir xüsusi imtiyazlarla dünyaya gəlməyib. Ona verilən imkanlar mənə də verilib. Dualarda imamlar hey fəryad edir ki, yol açıqdır. Allahla öz aralarında münacatdır. Ənnər rahilə iləyik qəribul məsafə. Dualarda deyir ki, sənə doğru yol çox qısa məsafədir. Bunu imamlar deyir, biz inanmışıq ki, bu yol çox yaxındır və asandır Allaha yaxınlaşmaq yolu. Biz anlamırıq ki, yol asandır, yol göstərənlər var, əlimizdən tutub aparanlar var. Biz əllərindən çıxırıq, onlar dartır bizi aparsın, əllərindən çıxırıq, sonra deyir, mən niyə görə qabağa getmirəm? Ax, sən istəmirsən, sən inanmırsan, yola inanmamısan, məqsədə inanmamısan, öz gücüvə inanmamısan, məqsədə çatacağına inanmamısan. Çox şey bu inam həll eləyir, içdə baş verir çox şey. Vallahi ki, inam həll eləyir, məyusluqdur bizə mane olan. Kimin nəzərə ala bilirsən, al. Sənin üçün hansı arif əl çatmazdı? Həyatlarını oxumusuz da ariflərdən, övliyalardan tanıyırsınız. Ad çəkmirəm. Neçəsini tanıyırsınız? Onu nəzərinizə gətirin və deyin özünüzə ki, mən onun kimi ola bilərəm. Buna inanın, bu sözə iman gətirməyin çox böyük faydaları var. Qiyamətdə Allah gör bizi kimdən müqayisə edir? Əl əleyhissalamdan. Mizanul əmal Həzrət Əlidir. Deməli, gör, biz kimik ki, bizi ölçəcəklər əl əleyhissalamdan. Biz insanların potensialı gör nə qədərdir ki, Allah orada ölçü vahidi Həzrət Əlini qərar verib. Bu sizə nə deyir? Bu sözlər sizə nədən xəbər verir? Bizə nədən xəbər verir? Deməli, bizim üçün uca məqamlar var ki, bizi aparıb əl əleyhissalamla tərəzinin gözü əl əleyhissalam olacaq. Bunu mən deyirəm, yoxsa hədislər deyir ki, hamının mizanul əmal, əməllərinin mizanı, şəxsiyyətinin ölçüsü, müqayisə vasitəsi Əli ibn Əbi Talib əleyhissalamdır. Gör, bu insan kimdir ki, onu gedib kimlə müqayisə edirlər? Yadızda dedim də, dedi ki, Ayətullah Bürucirdiyə dedi ki, mən istəyirəm sənin kimi olum, necə eləyim? Dedi, mən istədim İmam Sadiq olum, gəldim Bürucirdə oldum, sən mənim kimi olmaq istəsən. Sən o qədər uca məqamlı bir varlıq sanki sənə nümunə bu adamları təyin ediblər. Ondan qeyri özvə nümunə seçməyə ixtiyarın yoxdur. Ləqəd kənə ləkum fi rəsulillah usvətun həsənə. Allahın rəsulu sizin üçün nümunədir. Belə bir ali zirvəni bizə qərar veriblər ki, buna doğru gəlin. Biz o məqsədi aşağılayırıq, aşağı hədəflər qoyuruq özümüz üçün. Biz necə eləyək ki, bu məyusluqdan azad olaq, bu mərəz, bu xəstəlik, bu dərd bizim canımızdan çıxsın. Bunun üzərində işləmək, çalışmaq lazımdır. Bir dənə ümidli adam deyir bir məclisdə olsa, hamının duası ona görə qəbul olur. Bir dənə ümidli adam.
Biz o qədər məclislərə gəlib dua eləyirik, duamız qəbul olunmur. Deməli, bu qədər kütlənin içində o ümidi lazım olan səviyyədə olan bir dənə adam tapılmır. Deməli, bu epidemiyadır. Yayılıb. Hərəmizin içində bir qədər var bu ümitsizlikdən. Mən ümid deyəndə sizin nəzərdə tutduğunuzdan çox şey nəzərdə tuturam. Bilirsiniz, ümid deyirik, siz də deyəmirsiniz, bizdə də vardı o ümid. Mən ümid deyəndə başqa şey nəzərdə tuturam. Ümid budur ki, mən gedib Allaha ən yaxın bəndələrdən ola bilərəm. Bu ümid bizdə var, etiraf eləyək ki, yoxdur. Etiraf eləyək ki, bu qədər ümidli deyilik. Allahı biz tanısaq və özümüzü tanısaq, qəlbimiz ümidlə dolar. Amma bu, rahat ələ gələn bir məsələ deyil. Bəli, bizim Allahımız hər şeyə qadirdir və ərhəmər rahimindir. Bunu neçə xütbədir, mən təkrar deyirəm. Allah hər şeyə qadirdir, nə deməkdir? Yəni, bataqlığın içində boğulub qalan insanlar oradan çıxardıb ən yüksək səviyyəyə çatdırmağa gücü çatar. Ürək üzdə deyin ki, bəli, inanın bu bəliyə ki, Allah aciz deyil. Bəs nə lazımdır, nədir? Özümüzü həvalə edək Allaha. Mən yenə də deyirəm, Əllamə Qazini, Əllamə Təbətəbayini, Əllamə Qazi Təbətəbayı eləyən Allah bizim də Allahımızdır. Onların Allahı fərqli idi. Xeyr, onların Allahı fərqli deyildi. Eyni Allaha ibadət edirik. Onlar sadəcə bizdən fərqli olaraq inandılar ki, məyus olmadılar, dedilər, ilahi, sənə həvalə edirəm, sən bacararsan. Bu, sən bacararsan Allaha dedilər və onun nəticəsində əldə elədilər. İnanın ki, onun nəticəsində. Nə Allahı lazım səviyyədə tanıyırıq, nə özümüzü tanıyırıq. Mən ərəfə nəfsəhu fəqət ərəfə Rəbbə, özünü tanıyan Rəbbini tanıyar. Özünü tanıyan, özünü dəyərləndirən. Keçən həftə yadınızda da hədis dediyim ki, Əl-Əleyhissalam tələsə-tələsə gedir. Nauf adında bir səhabədə baxır, görür Həzrət Əli cəmaatı çəkə-çəkə tələsə-tələsə gedir. Deyir ki, nəsə bir istisna vəziyyətdir. Gedim düşüm dalıca, görüm hara gedir. Gəlir Əl-Əleyhissalamın dalıca, deyir, ya Əmir Əl-Möminin, sizi bu tələskənliklə yol getməyə nə vadar eləyir? Deyir ki, Nauf, məni rahat burax ki, böyük arzularım var, arzularıma çatmaq üçün tələsirəm. Onun üçün o arzularıma doğru həvəslə hərəkət eləyirəm. Deyir, bunu deyəndə Nauf deyir ki, sənə baxdım, sözünün mənası budur. Özümə baxdım, özüm barədə qorxu içindəyəm. Qorxuram ki, dünya mənə apara. Sən gör, hansı hədəflərə doğru gedirsən, mən nə vəziyyətdəyəm, öz vəziyyətim üçün qorxdum. Əl-Əleyhissalam nə cavab versə yaxşıdır? Dedi, niyə qorxursan, niyə Allaha pənah aparmırsan? Demədi, niyə gedir filan əməlləri eləmirsən? Demək istəyir ki, başının üstündə qüdrətli və rəhəmli Allah ola ola, niyə necə aransan, niyə qorxursan? Yəsilu əmələkə bi xusni təfəzzülihi vən qətiq iləllah subhanə. Deyir, ümidivi Allahın fəzlinə bağla və başqalarından qırıl, qop, ümidivi qopart, üz və ona ümid bəslə, ona bağlan. Deməli, bu yolun düsturu, yolu budur ki, qaydası budur ki, Allaha bağlanasan, ümid edəsən və Allahdan qeyrilərindən qopasan. Hər şeydən qırıl, qop və Allaha ümid bəslə. Gör, nəticə görürsən, yoxsa yox. Dinən ki, mənim səndən başqa nəyim və kimim var? Mən li qeyruk, Əl-Əleyhissalamın kumel duasındadır. Mən li qeyruk, ilahi, səndən başqa kimim var? Yaxşı olar ki, mən li qeyruk sözü var, səndən başqa kimim var Allaha? Buna adam təfəkkürlə çatsın, təcrübə ilə yox. Təfəkkürlə çatsın. Təcrübə ilə bir söz necə olur? Adam can verir, hamı başının üstündə aziz dayanıb, dillə gedək kəfən zat tapaq da, axır saatlarıdır, yumaq işləri ilə, biri deyir, gedək çadır danışaq filan, bu da uzanıb, baxır görür ki, güvəndiyi hər şey gücdən düşüb, onda deyirəm, mənli qeyruk, o təcrübə nəticəsindədir. Ondan dəyərlisi budur ki, elə indidən deyəsən mənli qeyruk, indidən.
Orada demək hünər deyil, orada şərait sənə diktə eləyir ki, deyəsən səndən başqa indi başa düşdüm. Gərək başına bu qədər iş gələ, can verəsən, hər kəs aciz deyana sənə baxa, onda deyəsən, indidən bunu başa düş ki, elə indi də həmin vəziyyətdir. İndi bax bu saat həmin vəziyyətdir. Yaxud da qəbrə qoyub gedəndə hamı, hamı təsəvvür elində hamımız o vəziyyət gözləyir. Xahiş edirəm, elə bilməyin ki, ölüm qonşularımız üçün dancaq. Biz elə bilmirik ki, qonşularımız öləcək, başqaları öləcək, biz yaşayacaq. Ölüm bizim üçündür və bizim üçün real şəkildə o gün olacaq, real. Bizi qəbrin içinə qoyub gedəcəklər, onda hər şey aydındır. Güvəndiyin heç nə yoxdur, söykənəcək heç nə yoxdur. Onda insan bir dənə şeyi başa düşür. Mənli qeyruk, ilahi səndən başqa kimin var? Allahın istədiyi nədir? Allahın istədiyi budur ki, indi başa düşək. Vəssalam, bizdən başqa heç nə istəmir. Allahın istədiyi budur ki, qüdrətli halında, indi, həyatda elə həmin vəziyyətdir, qəbirlə indinin heç bir fərqi yoxdur. İndi o zahiri vasitələr var, o səni çaşdırır, elə bilirsən ki, bunlar nəsə bir iş həll eləyir. Əslində, həmin vəziyyətdir. Diqqətlə baxan adam görür ki, bütün o qüdrətlər ki, var ətrafda vasitə, hamısı Allahın əlində olan vəsilələrdir, vasitələrdir. Hamısı budur. İnsan onda başa düşür ki, həyatda arxalandığı adamlar heç nə. Var dövləti aciz,